قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Daha sonra kardeşler, Allah'a hamd olsun ki Allah subhanahu ve teala bizleri müsamaha etti. Bu en büyük nimettir. İslam nimeti müsamaha verilmiş en büyük nimetlerden biridir. Ve Allah subhanahu ve teala bu ümmeti de defalarla öz kitabında, hem de Allah Resulü sallallahu aleyhi ve sellem öz kitabında, öz hadislerinde tarifleyip medhedip ve necə ki bilirsiniz, bu ümmet de en hayırlı ümmettir. Ve bir ayet var, Allah subhanahu ve teala o ayette buyurur ki kuntum hayra ümmetin uhricet linnas. Siz insanlar arasından çıkarılmış en hayırlı ümmetsiniz. Te'muruna bil ma'ruf ve tenhauna anil munkari ve tu'minuna billah. Siz yaşlılığa emredirsiniz. Pis əməllərdən çəkindirirsiniz və Allaha iman gətirirsiniz. Bu ayə çox əzəmətli ayədir. Və diqqət etsəz görərsiniz ki, bu ayədə Allah subhanahu və teala imanı üçüncü sayır. Və ondan öncə deyim ki, demək bu ayə göstərir ki, bu ümmət ən xeyirli ümmətdir. İnsanlar içərdən çıxarılmış ən xeyirli ümmətdir. Ona görə bu ümmət xeyirli olması ilə vəsf olunur. Çünki yaxşılıq və əmridir. Pis əməllərdən çəkindirir və Allaha iman gətirir. Amma bu ayədə Allah Taala Allah iman gətirməyi üçüncü sayır. Və bilirsiniz ki, əgər insan əgər Allaha iman gətirməsə, etdiyi yaxşı əməllərin ona bir faydası var? Heç bir faydası yoxdur. İnsan əgər Allaha şərik qoşursa, tövhidi yoxdursa, etdiyi əməllərin faydası yoxdur. Çünki Allah Azze və Cəlla ancaq İslamı qəbul edir. İnnəd-dīn indəllāhi'l-İslam. Allah qatında din İslamdır. Və men yəqtəğəyr-İslam dīnən fələn yuqbələ minhu və huvə fil-əxirəti minəl-xasirin. Kim İslamdan başqa bir din axtararsa, o din ondan qəbul olunmaz və o ziyan çəkənlərdən olar. Deməli, bir insan müsəlman olmasa, nə qədər yaxşı əməl eləyirsə eləsin, onunsa faydası yoxdur. Və qiyamət ki, onun əleyhinə olacaq. O əməllər mükafatını görməyəcək. Necə ki, ayədə gəlir, وَقَدِمْنَا اِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَهَا بَاً مَنْصُورًا. Biz onların əməllərinə baxdıq və onları sovrulmuş toz dənəciklərini çevirdik. Nəyə görə? Çünki Allah iman yoxdur. Tövhid yoxdur. İslam yoxdur. Ona görə əməllər sovrulmuş toz dənəciklərini çevirir. Lakin bu dünyada Allah subhanahu taala heç kəsin əməyini zay eləmir. Hətta kafir belə dediyimiz kimi. Müsəlman olmasa da belə, kafir olsa belə, etdiyi yaxşı əməllərin mükafatı bu dünyada görəcək. Lakin axirətdə pay yoxdur. Əməlləri toza torpağa çevriləcək. Lakin bu ayədə Allah Azza və Cəlla niyə görə yaxşılığa əmr etib pis əməldən çəkindirmək imandan önə çəkdi? Alimlər deyirlər ki, əməlin nə qədər mühüm olmağını göstərmək üçün. Deməli, bu ümmətin xeyirli olması səbəb nədir, qardaşlar? O yaxşılığı əmr edir, münkar əməllərdən çəkindirir. Və ona görə alimlər deyəndə ki, bu vəsf kimə aid? Deməli, Xattab deyir, kim onların əməni eləyərsə onlardandır. Bəzi alimlər deyirlər ki, məsələn, gəlir ki, onlar kimlərdir? Onlar deyirlər, mühacirlərdir. Hicrət eləyənlər. Bəziləri deyirlər ki, bunlar necə Ömər ibn Xattab deyir, kim ki onların etdiyini eləyirsə, yəni yaşlılığa əmr edir, mülkəndə səkinirsə, onun xeyirli olmasının payı var bu ayədə. Və ayəni də bir sahabə peyğəmbər sallallahu əleyhi və səlləm eşidəndə deyir ki, eşidim ki, Allah Rəsulü belə dedi, kuntum xeyrə ümmətin, siz yer üzərində sanmış ən xeyirli ümmətsiniz. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, siz deyir, ümmətləri tamamlayansınız. Deyir, siz 70 ümməti tamamlamışsınız və siz bu ümmətlər içərisində ən xeyirli olanı və ən Allah ən hörmətli olanısınız. Deməli, ümmət Allah ən sevimli olan ümmətdir. Bu ümmət necə başqa deyək, ən fəxr olan ümmətdir. Nəyə görə? Çünki yaxşılığa əmr edir, pis əməllərdən çəkindirir. Və sən də bu xeyirli ümmətin içərisində və bu vəsfə, bu xüsusiyyətə sahib olmazsa, sən də oradan payıbın olmağını istəyirsənsə, gəl yaxşılığa əmr edəsən, münkər əməllərdən çəkindirəsən, baxma kim olursa olsun, insanlar yaxşılığa əmr eləmək lazımdır və pis əməllərdən çəkindirmək lazımdır. Və sənin də bu
xeyriyyə sifətindən payın olması ilə bu insanların gördüyü əməli eləməlisən. Və sözü ki, ilk olaraq bura sahabələr daxildir. Dörd rəşidi xəlifə və digər sahabələr. Çünki onlar həmişə insanlara yaxşı əmr edər və pis əməllərdən çəkindirərdilər. Və Allah ən sevimli ümmət bu ümmətdir. Və biz də buna görə fəxr eləməliyik. Həqiqət insan müsəlman olduğu görə fəxr eləsin ki, müsəlmandır, İslam dininə nisbət olub. Allahın sənə verdiyi ən böyük lütfüdür vallahi. Yer üzərində nə qədər insanlar var, keçmiş və gələcək insanlar arasında. Allah da sənə seçib müsəlman edib. Müsəlman kənadır. Buna görə Allaha şükür etməlisən, Allaha əmr etməlisən. Və deyədiyimiz kimi deməli, yaxşılığa əmr edib, pis əməldən çəkindirmək. Ən yaxşı, bəs yaxşılıq hansıdır? Əmr olunması. Tövhid. Və ən çox münkar olan hər şey hansıdır? Yəni çəkindirilməsi lazım olan şey nədir, qardaşlar? Şirkdir. Deməli, yaxşılığa əmr edir, münkərdən çəkindirir. Ən yaxşı əmr, yaxşılıq burada tövhiddir, qardaşlar. Bundan başlamaq lazım birinci. Və ən birinci şirkdən, insanlar şirkdən çəkindirmək lazımdır. İnsan ola bilər ki, başqa şeylər dəvət edir. Xeyr, o xətadır. Birinci başdan tövhiddən başlamaq lazımdır. Əgər bir insanın tövhidində xəlal varsa, tövhid nə? Tövhid tək Allah'a ibadət etmək. Bir şeyin ki Allah'ın ibadətdirsə, buna biz ibadət deyirik. Deməli, bu kimə yönəlməlidir? Allaha. İstər namaz olsun, istər dua olsun, istər zəkat olsun, istər qurban olsun, istər nəzir olsun. Bunlar hamısı ibadətdir. İbadətsə kimə yönəlməlidir, qardaş? Allaha. Və bu tövhiddir. Tək bir Allaha ibadət etmək. Və ilk əmrdə Quran-Kərimdə baxsan görərsən ki, tövhiddir. Quran-Kərimdə Allahda ilk başlayanda əmr edəndə, nəyəsə əmr edəndə tövhiddən başlayır. يا أيها الناس اعبدوا ربكم الذي خلقكم والذي من قبلكم لعلكم تتقون. Ey insanlar, sizi və sizdən öncə yaradan Rəbbinizə ibadət edin. Görürsən, birinci nə əmr elədi? İbadəti. Yəni tövhid üzərində olan ibadəti. Və çəkindirdiyi ilk əməllərdən də hansıdır? İlk qadağası nədir, qardaşlar? Şirk. فَلَا تَجْعَلُوا لِلَّهِ أَنْدَادًا وَأَنْتُمْ تَعْلَمُونَ. Bildiyiniz halda Allahla yanaşı heç kəsi ona bərabər tutmayın, ona tay tutmayın. Deməli, ibadəti Allahdan başqasına yönəldə bilməzsin. Və şirkin də tərifi nədir? Şirkin tərifi odur ki, Allaha aid olan xüsusiyyətləri Allahdan başqasına yönəltsən, deməli, Allaha şərik qoşmuş olarsan. İbadət də kimə aid olan bir xüsusiyyətdir? Allaha. Deməli, bir şeyin ki, anlamı ibadətdirsə, sən onu Allahdan başqasına yönəldə bilməzsən. Dua olsun, namaz olsun, oruc olsun, sədəqə olsun, nəzir olsun, qurban kəsmək olsun. Hamısı Allaha yönəlməlidir. Və bu tövhiddir. Və Allah Taala əmr edəndə birinci bundan başlayıb. Başqa bir ayədə Allah Taala deyir ki, قُلْ إِنَّ صَلَاتِي وَنُسُكِي وَمَحْيَايَ وَمَمَاتِي لِلَّهِ رَبِّ الْعَالَمِينَ لَا شَرِيكَ لَهُ وَبِذَلِكَ أُمِرْتُ وَأَنَا أَوَّلُ الْمُسْلِمِينَ وَأَنَا أَوَّلُ الْمُسْلِمِينَ Allah Azze ve Celle deyir ki, Enam Suresi'nin səhifələrimiz ayə, deyir, de ki, ey Muhammed, Peygamberden xitab edir, de ki, namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbbi olan Allah'a aiddir. Onun heç bir şəriki yoxdur və mənə də bu əmr olunmuşdur və mən də ilk müsəlmanlardanım. Deməli, ilk əmr edəcəyimiz şey nədir insanlara, qardaşlar? Tövhiddir. Və ilk çəkindirdiyimiz şey nə olacaq insanları? Allaha şərik qoşmaq. Heç kəs Allaha şərik qoşa bilməzsin. Allaha şərik qoşmaq yer üzərində olan ən böyük cinayətdir. Ən böyük günahlardan da biridir. Oldu. Ən başlıcası ən böyüdür. Çünki birbaşa Allahın haqqına girməkdir. Allahın quludur. Əgər insan Allahın quludursa, deməli kimə ibadət eləməlidir? Allaha ibadət eləməlidir. Əgər insan Allahın quludursa, sırf kimə dua eləməlidir? Allaha dua eləməlidir. Dara düşdüyü zaman kimə pənah aparmalıdır? Allaha pənah aparmalıdır. Allahdan başqa kimsə onun ehtiyacını ödəyə bilər? Heç kəs ödəyə bilməz vallahi. Çünki Allah Taala yaratdığı qulun halını daha yaxşı bilir. Əgər Allah Taala yaratdığı qulun halını da yaxşı bilirsə, deməli o qula kim yardım edə bilər ən yaxşı? Allah Azze və Celle. Allahdan başqasına pənah aparmaq olmaz. Bəzi insanlar var, görürsən ki, dara düşdüyü zaman falçıların yanına gedirlər. Elə bir falçı bunun üzərinə düşən bəlanı dəf edəcək. Və ya dara düşdüyü zaman bəzi ocaqlara gedirlər, bil ki, oradakı qəbir sahibləri, ağaclar, dağlar, daşlar ona fayda verəcək. Xeyr, vallahi fayda verə bilməz. Onları yaradan da Allahdır. Onları yaradan Allahsa, niyə onları yaradana dua eləmirsən? Niyə onları yaradana sığınmırsan, onlara pənah aparmırsan? Əgər onlar fayda verə bilsə, elə özlərinə fayda verərdilər də. Onlar arasında qədər insanlar var idi ki, özlərinin nəyəsə ehtiyacları var idi. Hamısı ehtiyac sahibləri idi. Ehtiyac sahibi olan ölümündən sonra kiməsə yardım edə bilər. Eləyə bilər, çünki özü möhtacdır. Möhtaclıqla naqis bir sifətdir. Lakin Allah Əzizə Vəcə heç bir şeyə möhtac deyil. Deməli, kamil sifət sahibi kimdə Allah Subhanahu Taala-dır.
İbrahim əleyhissalam peyğəmbərlər içərisində ən fəzilətli peyğəmbərlərdən biridir. Muhammed sallallahu əleyhi və səlləmdən sonra. Allahın xəlilidir. O belə xəstələrində Allaha möhtac olur. Deyir ki: "Və izə mərutu fə entə təşfi." Mən xəstələndiyim zaman mənə şəfa verən kimdir? Sənsən, deyir. Deməli görürsən peyğəmbər olsa da belə Allaha möhtacdır. Başqa bir ayədə Allah əzza və cəllə İsa əleyhissalamla anasından danışır. Deyir: "Məl Məsih ibn Məryəm illə rasulun qad xalat min qablihi rusul." Deyir İsa əleyhissalam, İsa yəni İsa Məsih bir peyğəmbərdir. Ondan qabaq da peyğəmbərlər gəlmişdir. Bax indi fikir və ayə deyir ki, İsa bir rəsuldur. Ondan qabaq da rəsullar gəlmişdir. Və ümmuhu Siddiqə, anası da doğru danışan qadınlardan biri olurdu. Kana ya'kulani ta'am. Onlar yemək yeyirdilər. Allah təala deyir: "Fənzur keyfə nubeynəhum al-ayət və unzur keyfə nubeynə lahum al-ayət thumma unzur anna yufakun." Bax gör biz onlara necə ayələrimizi izah edirik və bax ki onlar necə bundan sonra haqq yoldan azdırılırlar. Allah Azze ve Celle burada niyə bunu misal gətirdi? Nə mənası var ki, burada desin ki, İsa aleyhisselam rəsuldur, anası da doğru danışan qadın və yemək yeyirlər. Bilirsən, niyə görə onu deyirdi? Deyirdi ki, sizlər ona ibadət edirsiniz, xata edirsiniz. Onlar möhtac, ehtiyac sahibləridir. Əgər sən onu ilahlaşdırıb ona dua edirsənsə, ona sığınırsansa, ona pənah aparırsansa, o özü möhtacdır mənə. Yemək yeməyə möhtac olan ilah ola bilər. Yemək yeməyə möhtac olan, sənə nədəsə ölümündən sonra yardım edə bilər. Hətta deyək ki, İsa aleyhissalam ölməyib. Düzdür, Allah təala onu öz dərgahına qaldırıb. Lakin Məryəm anamız ölüb. Yəni məxluq nəyəsə ehtiyacı olan, yeməyə ehtiyacı olan sənə yardım edə bilər. Bax Allah təala bunu burada izah eləməsdir onları. Bəni İsrailə ki, siz İsa'ya ibadət edirsiniz. İsa'ya dua edirsiniz, onu çağırırsınız. Amma o yemək yeyirdi. Yəni möhtac sahibdir. Möhtac sahibi sənə yardım edə bilməz. Sənin ehtiyacını ödəyə bilməz. İlah da ehtiyacı ola bilər. Allah Taala haqq ilahdır. Heç bir şey möhtac deyil. Samaddır. Samad nə deməkdir? Heç bir şey ehtiyacı olmayan. Hamının ona ehtiyacı olan. İbrahim əleyhissalam niyə görə insanları qınadı, bütlərə ibadət edir? Dedi ki: "Ey atacan, yəni görməyən, eşitməyən və mənə və sənə yardım etməyə bacarmayan birisinə niyə ibadət edirsən?" Yəni demək istəyir ki, onlar özləri ehtiyac sahibləridir. Heç bir şey görmür, eşitmir və sənin ehtiyacı qaldırmağa güc çatdırır. Onda zaman o bitlərə niyə ibadət edirsiniz? Lakin mənim Rəbbim görür və eşidir və mənim ehtiyaclarımı ödəməyə qadir. Mən sən kimə ibadət eləməlisən? Bax, hər şey görən, eşidən və ehtiyacları qaldırmağa olan ilaha ibadət eləməz. Onlar deməli batil ilahlardır. Onun ki, Allah Azze ve Celle həmən o bundan qabaqki ayədəki İsa aleyhissalam ilə Məryəm anamıza misal çəkəndə ki, onlar yemək yiyirlər, yəni onlar möhtəc sahibləridir, ehtiyac sahibləridir, onlar ibadət olmaq layiq deyirlər. Ayənin davamında deyir ki, yəni deyir, siz deyir, sizə bir xeyir və zərər verə bilməyənlərə niyə ibadət edirsiniz? Yəni İsa aleyhissalam və Məryəm anamız sizə xeyir verə bilməz və sizin üzərinizə zərəri dəf edə bilməz. Siz niyə ona ibadət edirsiniz? Lakin Allah deyir, eşidir və bilir. Yəni Allah təala sizi eşidir və sənin halından xəbərdardır. Sənə qadirdir kömək eləməyə. Lakin İsa əleyhissalam və anası səni eşitmir və sənin halından xəbərdardır, heç nə bilmir. Deməli sənə yardım edə bilməz. Sənin üzərinə düşən bəlaları səndən dəf edə bilməz. Sənə heç bir şeydə sənə xeyir verə bilməz. Niyə o zaman onlara pənah aparsın, onlara dua edirsiniz? Və bu gün də biz bütün insanlara onlara deyirik. Kim ki kimlər ki Allahla yanaşı başqalarına pənah aparırlar. Qapılarına gedirlər, orada dua edirlər, onların qəbirlərini tavaf edirlər ki, ey qardaşlar, ey insanlar, vallahi onların heç bir faydası yoxdur. Sənə düşən bəlanı səndən qaldıra bilməz, sənə heç bir şeydə xeyir verə bilməz, özü möhtac, ehtiyac sahibidir. Onun özü sənin duaları və ehtiyacı var. Onun özünün Allahın rəhmətinə, məğfirətinə ehtiyacı var. Sənə hansı bir işə sənə yardım edə bilər ki? Allah Azze ve Celle Quran-ı Kerimdə başqa bir ayədə görünə deyir, اِنَّ الَّذِينَ تَدْعُونَ مِنْ دُونِ اللّٰهِ عِبَادٌ اَمْثَالُكُمْ فَدْعُوهُمْ فَلْيَسْتَجِيبُ لَكُمْ اِنْ كُنْتُمْ صَادِقِينَ Allah Azze ve Celle deyir ki, Allah'tan başkasına pənah paranlara, dua edənlərə deyir ki, sizin Allah'tan başqa çağırdıqlarınız, dua etdikləriniz sizin kimi bir qullardır. Əgər doğru danışırsınızsa, o zaman onlara dua edin, sizin duanızı eşitsinlər. Eşidərmi qardaş? Əlbəttə eşitməz.
Yəni Allah Azze və Cəl burada demək istəyir ki, siz nə qədər dua etsəniz, vallahi Allah demək istəyir ki, sizin dualarınızı eşitmir. Nə qədər sən dua elə, nə qədər sən çağır, qapısına get, qəbrin başında ağla, tavaf elə, səni eşidən deyil. Allah Azze və Cəl sizin deyir, Allahdan savayı dua etdikləriniz burada hamıya aiddir. Görsən, bura mələklər də aiddir. Bura ölmüş insanlar da aiddir. Bura insanların övliyə sandıqları da aiddir. Bura hətta günəşlər, günəş də, aylar. Çünki bəzi qövmlər var ki, günəşə ayı istahiş edirlər. Ağaclara istahiş edənlər olub. Öz əllərin düzətdiyi bütlərə istahiş edənlər olub. Peyğəmbərlərə istahiş edənlər olub. Mələklərə və s. Yəni deyirsin, Allahdan başqa çağırdıqlarınız sizə heç bir şeydə fayda verə bilməzlər. Sizin kimi bir qullardır. Əgər sizə eşidirlərsə, o zaman çağırın görün, eşidirlər yoxsa yox. Allah Taala hədələyir burada o insanlar. Deməli, ibadəti Allahdan başqa çevirmək heç bir mənası yoxdur. Sənə eşidilmir, sənə fayda verə bilməz. Onu da özünü niyə görürsən? Niyə özünü zay edirsən? Çünki Allaha şirklə yaxınlaşsan, Allah şirklə ibadət etsən, Allah Taala səndən bu ibadəti qəbul eləyər. Vallahi 100 ildə yaşa elə qəbul eləməz. Nəinki qəbul eləmək, bütün ibadətlərin puç olar. 100 il Allaha ixlasla ibadət elə, bircə gün Allaha şərik qoş duanda, ibadətində bütün əməllərin puç olacaq. Necə ayədə Allah Əzə və Cəllə buyurur ki, وَلَقَدْ اُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَإِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Allah Əzə və Cəllə buyurur, burada öz peyğəmbərinə nə deyir Muhammed sallallahu aleyhi ve sellem? Sənə və səndən öncəkilərə belə bəyin olmuşdur. Sənə və səndən öncəki bütün peyğəmbərlərə belə vəhy olunmuşdur ki, əgər Allaha şərik qoşsan, bütün ibadətlərin puç olar və qiyamət günü ziyan çəkənlərdə olarsan. Bunu Allah Taala kimə deyir? Öz peyğəmbərinə, ən sevimli peyğəmbərinə. Görün, sən mən olsam necə? Deməli, əgər mən 100 il yaşayım, bir dəfə Allaha şərik qoşsam ibadətimdə, bütün əməllərim puç olacaq. Necə, birinci ayədə dedik, əvvəldə, وَقَدِمْنَ اِلٰى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا Biz onların əməllərinə doğru baxdıq və onları sovrulmuş toz dənəciklərinə çevirdik. Deməli, nə qədər salih əməl eləsən elə. Qiyamət ki, əməllərlə gələcəksə, hamısı sovrulmuş toz dənəcik olacaq. Niyə? Faydası olmayacaq. Çünki Allah şərik qoşub. Allaha doğru şəkildə ibadət eləməyib. Allahla yanaşı başqalarına dua edib, başqalarının qapısına gedib, başqalarına pənah aparıb. Ən gülünc odur ki, bəzi insanlar var, ağaclara, dağlara, daşlara istahiş edirlər. Onlara qalxırlar, onlara ucalırlar. Əziyyət verir özlərinə. Güya arzu, niyazı çin olacaq. İstəyin varsa Allahdansə, məgər Allah səni eşitmir. Məgər Allah Taala səni görmür. Harada olursan ol, vallahi Allah səni eşidir və görür. Harada olursan ol. Qara bir yerdə, zülmət bir yerdə ol. Yenə səni Allah Azze və Cəllə eşidir və səni görür. Sənin halın Allahdan gizlin qala bilməz. O zaman əlbəs Allaha dua elə. Harada olursan ol, məsciddə ol. Və innəl məsəcə lillahi fələ tədu mə Allah əhədə. Həqiqətən məsciddə Allah məxsusdur və Allahla yanaşı heç kəsə dua eləməyir. O tardı getdi. Allahla yanaşı bir heç kəsə dua eləmə, heç kəsə çağırma. Dua nə deməkdir? Çağırmaq deməkdir. Əgər sənin ehtiyacını qaldıra bilmirsə, deməli sən kiməsə dua eləyə bilməzsən. Sənə yardım eləməyə qadir deyilsən, sən ona dua eləyə bilməzsən, onu çağıra bilməzsən. Ölü insanlar fayda verə bilər, dağlar, daşlar, ağaclar fayda verə bilər. O ağaca sən 100 dəfə əski bağlı nəzir, niyaz elə, arzu elə ki, gəlmişəm bura basa-basa, niyaz eləmişəm, arzu eləmişəm ki, filan şeyim, işim düzəlsin. Və ora bir dənə əski bağlayırsan, qara əski və ya qoluna bəzi dənə qara əskilər bağlayırlar. 100 dəfə niyaz elə, arzu elə, qardır. Allah Əzizə və Cəl, onu sənə yazmayıbsa, vallahi heç bir faydası olmayacaq. O əski sənə neynə bilər ki? Göz muncuğu asanlar var. Mənə deyir, dəf eləyəcək, bəlanı məndən dəf eləyəcək. Öz əlimizlə düzəltdiyimiz göz muncuqlardır. İnsanlar düzəldib də. Yəni, onu düzəldənlə Məkkə müşriklərinin düzəltdiyi bütlər arasında bir fərq var. Onlar da öz əllərlə düzəldib, onları ibadət edirdilər. Adı dəyişib sadəcə. Və deyirdilər ki, onlar bizim Allah qatında olan nədir? Şəfaətçilərimizdir. وَيَعْبُدُونَ مِنْ دُونِ اللّٰهِ مَا لَا يَضُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ وَيَقُولُونَ هَا اُولَى شُفَاعَعُنَا اِنَّ اللّٰهِ Onlar, yəni Məkkə müşrikləri və ondan əvvəlkilər hər biri fərq eləməz. Özlərinə nə bir zərər verən, nə də fayda verməyən birilərinə ibadət edirlər və deyirlər ki, bunlar bizim Allah yanında olan nədir? Şəfaətçilərimizdir. 100 dəfə ibadət edirlər. 100 dəfə çağır. Vallahi faydası yoxdur. Birinci sənin şəfaətçi ola bilməz. Nəyə görə? Şəfaətin baş verməsi üçün birinci Allahın razılığı olmalı. Çünki şəfaətin şərtləri var. Allah razı olmasa şəfaət baş verməyəcək. İkinci, Allah Əzzə və Cəllə şəfaət edəndən və şəfaət olunandan razı olmalıdır. Sən kiməsə şəfaətçi eləmək istəsən, Allah qatına qiyamət günü üçün şəfaət, qiyamət günü baş verəcək.
Əgər Allah Azze və Cəllə o quldan razı olsan, onun üçün Allahdan bağışlama diləyə bilməz, Allah razı deyil o quldan. 100 dəfə dinə. Həmcə şəfaət edəndən də Allah razı qalmalıdır. Hər ikisi şərtdir. Və Allahın izni olmalıdır şəfaətin baş verməsi üçün. Onlar şəfaətin şərtləridir, Quran və sünnədə sabit olan şeylərdir. Ona görə nə qədər dua eləsinlər, çağırsınlar, vallahi ifadəsi yoxdur. Ona görə hər bir müsəlman dəvət eləyəndə, kiməsə xeyri öyrədəndə, birinci bax onu başlamaq, tövhiddən. Çünki bütün peyğəmbərlər tövhiddən başlayıb, tək Allahı ibadə eləməkdən. Bax, Quran kərimdə ayələri oxu surələri, Hud surəsi və bəzi surələrdə, Allah Azze və Cəllə peyğəmbərlərin öz qövmlərinin onun qissələrindən danışanda, bax, hamısı nə deyirlər öz qövmlərinə? Qalə ya qavmi ibudullaha mə ləkum min iləhin qeyruh. Hamısı belə söz deyərdi. Ey qövmüm, Allaha ibadət edin, sizin ondan başqa ilahınız yoxdur. Yəni, o bütlərə, o dağlara, daşlara ibadət eləməyin. Günəşə, aya ibadət eləməyin, Allahdan başqa ilahınız yoxdur. Ancaq Allaha ibadət eləməlisən. Qurban kəsirsən, Allah üçün kəsməlisən. Nəzrin var, Allah üçün verməlisən. Namazda, oruc, hamısı kimin olmalıdır? Allah olmalıdır, qardaş. Çünki mənim Rəbbim Allahdırsə, mən niyə görə bu ibadətləri Allahdan başqasına yönətməliyəm? Niyə görə Allahdan başqasını çağırmalıyam? Niyə ona dua eləməliyəm, əgər ibadətdirsə? Və bu da ibadətdir. Və bax, ümrə də bax sənə bunu öyrədir. Niyə görə? Çünki sən ümrədə təlbiyə gətirirsən. Sən ləbbeyk Allahummə ləbbeyk. Yəni, sənin hüzuruna gəlmişəm, ya Rabbim. Yəni, sənin əmrinə icabət edib gəlmişəm. Ləbbeykə, lə şərikə ləkə ləbbeyk. Sənin hüzurundayım, sənin dəvət və icabət edib gəlmişəm. Heç bir şərikin yoxdur. Bu tövhid kəlməsidir. Bu təlbiyə dediyimiz, ümrə vaxt elədiyimiz, bu tövhidin kəlməsidir. Ümrədə tövhid üzəsə görürsən, demədin, ey filan kəs, mən sənin hüzuruna gəlmişəm. Sənin üçün gəlmişəm, ibadət edirəm. Sənin üçün bu ümrə yoxsa, sən Allah üçün edirsən. Və bu ümrə Allaha aid olan ibadətdir. Çünki ibadətdir. Rəbbin çağırıb səni. Və sən ona icabət edib, əmrinə müntəzir olub gəlmişsən bu ibadəti yerinə yetirmək. Amma Məkkə müşriklər nə deyirdilər? Deyirlər ki, ləbbeykə, lə şərikə ləkə ləbbeyk, illə şərikən huvə lək. Ləbbeykə, lə şərikə lək, illə şərikən huvə lək. Təmlikuhu və məmələk. Onlar da həcc ümrə deyirdilər. Lakin fərqli idi bizdən. Onlar həcclərin ümrələrində bu təlbiyədə Allah şərik qoşurdular. Deyirlər ki, ləbbeykə, lə şərikə lək, illə şərikən huvə lək. Biz sənin əmrə müntəzirik, sənin şərikin yoxdur bir tək şərikdən başqa. Ona da, onun malik olduğuna sahib olan sənsən. Təsəvvür edir, biz təlbiyə edirlər, deyir, sənin şərikin yoxdur, amma deyir, bir şərikdən başqa. Yəni, bir dənə sənin şərikin var, bir ibadət etdiyimiz var, səninlə şərik ibadətlərdə. Amma sən ona da, onun sahib olduqlarına da sahibsən. Burada üçün rububiyyət tövhidi üzə çıxdı. Onlar rububiyyət tövhidini, rububiyyət tövhidi nə deməkdir? Yəni ki, Allahın yaradan olmasını, Allahın ruzu verməsini, dirilib öldürə bilməsini etiqad etməyin. Məkkə müşrikləri bunu etiqad edirdilər. Lakin problem haradaydı? Uluhiyyət tövhidində, ibadət tövhidində. Allahdan başqasına dua edirdilər, qurban kəsirdilər, həcc ümrə edirdilər. Yəni, bir əl qərəz ibadətlərdə Allah şərik qoşurdu. Həcc edir, deyirdi ki, sənin üçün gəlmişəm, amma sənin şərikin də var. Lakin bunu yəni ki, deyirdilər ki, ona da, yəni şərikimizə də, sənin qoşduğumuz şərikə də, onun sahib olduğundan sahib olan yenə sənsin. Amma yenə ibadətdə şərik qoşurdu. Deməli, müsəlmanlar ibadətlərində Allah heç kəs şərik qoşmurlar, hətta bu ümrədə belə. Biz Allah bizi çağırıb deyə gəlmişik. Və Allahın əmrinə müntəzir deyə gəlmişik bu ibadəti yerinə yetiririk. Lakin Məkkə müşrikləri, hətta tərbiyələrində belə Allah şərik qoşmurlar. Deməli, hər bir insan, qardaş, dediyim kimi, valla dəvətində birinci nədən başlamalı, qardaş, tövhid kəlməsi. İnsanlara tövhid öyrətmək lazımdır. Bir insanın ki, Allahla bağlılığı zəifdirsə, sözsüz ki, dara düşəndə gedib başqasına pənah aparacaq. Niyə? Allahla bağlı zəifdir. Allahın haqqı ilə tanımır. Dara düşür, deyir, gedin falçın yanı görüb mənə nə xəbər verəcək? İşlərim düzəlmir. Ruzim daralıb. Aləmdə problemlər var. Niyə belə birisi qardaşlar? Çünki qəlbi Allahla bağlı deyil. Allahla səmimi deyil. Rəbbini yaxşı tanımır. Dər ki, eləmir ki, səni görən, səni eştihalından xəbərdar olan bir tək Allahın var. Ona pənah var, ona sığın. Və yaxud dara düşür, gedir bəzi ocaqlara, bəzi yerlərə gedir, nəzir niyaz edir. Deməli, sən Rəbbini yaxşı tanımırsan. Sən Rəbbini yaxşı tanısaydın, Allahın bu ayəsindən xəbərin olardı. Allah Əzəvə Cəl nə deyir Quran-ı Kərimdə? Deyir ki, mənə dua edin, sizin duanızı cavab verim. Ud'uni əstəcib ləkum. Qalə Rabbukum ud'uni əstəcib ləkum. Rəbbiniz dedi ki,
Mənə dua edin, duanızı cavab verim. Demədi, başqasına dua et, duanı cavab verim. Başqa yerə get, sənin izabət edim, sənin istədiyi sənə verim. Bəlan səndən dəf edir, yox, deyir. Mənə dua edin sizin duanıza, icabə edim, sənə dua cavab verim. Tək Allahdan istəyəsən, tək Allah pəna aparır, Allah sığınasan, vallahi Allahdan nə muradın var sənə verəcək. Hətta yox, dua etməsən, dua etsən, istədiyi və nail olmasın, yenə duan zayi olmur. Bizə məşhur hədis var, bilirsiniz. Müsəlman dua edirsə, onun duası zayi olmur. Ya Allah Azəbə Cəllə onun duasını qəbul eləyir, bizə hədisə gəlir. Ya duası səbəbiylə hər hansı bəlanı ondan dəf eləyir, ya da qiyamət ki, o duasının savabını görəcək. Dua zayi oldu, yox, zayi olmaq. Hər bir halda dua qəbul. Amma sən başqasına dua etsən, nəsə faydası var, yox. Nə səndən bir bəla gedəcək, nə qiyamət günü onun savabı var, nə də ki, sənə çağırışma cavab verilməyəcək. Çünki Allah Azəbəcə deyir ki, əgər doğru danışırsa dua elə, qoy duava cavab versin. Cavab verməyəcək axı. Başqa bir ayda Allah Azəbəcə nə deyir? Deyir, وَالَّذِينَ تَدْعُونَ مِنْ دُونِهِ مَا يَمْلِكُونَ مِنْ قِتْمِرِ. Bu ayəni həmişə deyirəm, çox əzəmətli və böyük bir ayədir. Və çox, yəni, elə bir Allah Azəbəcə orada misal çəkir, təsəvvür edir, bu indi qulaq. Deyir ki, sizin Allahdan başqa dua etdikləriniz, yəni Allahdan başqa çağırdıqlarınız bir qıtmirə belə sahib deyil. Qıtmir nədir? Qıtmir xurma dənəcəyini yeyir, xurma yeyirsəmiz. Xurma isə bir dənə belə pərdə var, belə nədir ki o? Heç bir şeydir vallahi. Onu sənə hədiyyə eləsəm götürmədən, ya sən mənə ələ salmışsan. Allah Əzəz və Cəl deyir ki, heç sənin deyir, dua etdiyin, çağırdığın var, heç ona belə sahib deyil. Onun da Rəbbi mənəm, onun da yaradan mənəm. Mənə məxsus olan bir məxluqatdandır. Onlar da hamısı məxluqatdır. Allahın yaratdıqlarıdır. Gör nəyə misal çəkir. Deyir, sizin Allahdan başqa çağırdıqlarını, dua etdikləriniz, heç o pərdəciyə belə, xurmanın üstündə olan pərdəciyə belə sahib deyillər. Sonra gör nə deyir. İn təd'uhum la yəsmə'u duaəkum. Əgər siz onlara dua etsəniz, sizin duanızı eşitməzlər. Və ləv səmi'u məstəcəbu ləkum. Eşitsələr də belə cavab verə bilməzlər. Və yəvməl qiyaməti yəqfuruna bi şirkikum. Və qiyamət günü sizin bu şirki bizi inkar edəcək. Sənə deyəcək ki, mən sənə deməmişim, gəl mənə dua elə. Mən sənə demişdim, mənə pənaha apar, mənə dua elə. Sənin etdiyin bu əməli Allah şirk adlandırır, deyir şirki. İnkar edəcək, mən sənə deməmişim, mənə dua elə. Şeytan qiyamət gəlir, deyəcək ki, mən sənə deməmişim, mənə dalma gəl, mənə uyun, mənə tabi olun. Allah əziz və cəlil sizə haqqı da, batil bəyan eləmişdir, sən seçdin. Bizə Allahdan şeytan, haqqdan sapdıran şeytan, yalancı vədlər verən şeytan, bunu belə yaxşı olacaq. Qiyamət deyəcək ki, mən sənə deməmişdim. Yəni, belə deyək, ağlım var, eləməzdim. Yəni, o qiyamət ki, gəlməmişdən qabaq, Allahın hüzuruna dayanmamışdan qabaq, gərək indidən özümüzə hesaba çəkək. Öz əməllərimizi düzəlir, özümüzü hissah edək ki, qiyamət ki, şeytan əleyhimizə durmasın. Deməniz ki, mən sənə deməmişdim, niyə elədim ki? Mən sənə deməmişdim, mənə Allah şərik qoyur. Mən sənə deməmişdim, mənə tabi ol, Allaha asi ol. İnkar eləyəcək. Və biz də bu ümrədə tövhidi öyrənirik. Təlbiyə ilə başlayaraq. Və görsən, bax, bu ibadət hamısı sırf Allaha aiddir. Ümrə olsun, həcc olsun. Bütün hara gedirsən, get buradakı ümrədə olan o ərkanlar, əhkamlar, şərtlər, hamısı Allaha aiddir. Təlbiyədən başlayırsan, tövhidlə başlayırsan. Tavaf edirsən, Allahın evin tavaf edirsən. Səfə mərvə edirsən, Allahın əmrinə icabət edib səfə mərvə edirsən. Sonra başını qırxırsan, kiməsə görə yox. Allahın əmrinə icabət edib başını qırxırsan. Bütün ibadətlər Allaha aid olur. Həcə də həmçinin. Ərafəyə niyə gedirsən? Allah Rəsulun əmrini itaat elə deyilir. Allah əmr edir. Müzdəlifəyə gedirsən, minada gecələyirsən, şeytana daşladığın güllər var. Görürsən, hamısında Allaha aid eləmirsən. Heç kəs Allaha şərik qoşmursan. Demirsən, filan kəs üçün gəldim bura. Kimisə adını çəkib gəlmirsən. Amma bəzi yerlərə, bəzi ziyarətgahlar var. Görürsən, həmin adamın adını çəkib gedir ora. Gedir orada dua edir, qəbirlərin tavaf edir. Allah şərik qoşur insanlar və sonra deyir ki, onlar bizə eşidirlər, bizə fayda verəcəklər. Biz Allah yaxınlaşmaq üçün edirik. Onu həmin bu dəlil, bu şübhələri Məkkə müşriklər edirdilər. Ona deyirlər ki, biz bu ibadətlərimizə Allaha yaxınlaşırıq. Onlar hörmətli kişilərdir, biz günahkar insanlarıq. Allah təala onlara görə bizi bağışlayacaq. Və bunu Məkkə müşriklər edirdilər də. وَالَّذِينَ اتَّخَذُوا مِنْ دُونِهِ اَوْلِيَا مَا نَعْبُدُهُمْ اِلَّا لِيُقَرِّبُوا اِلَى اللَّهِ زُلْفَى. Allahdan başqasını özünə dost sanlar, yəni o bütləri. Deyirlər ki, biz niyə onlara ibadət edirik? Biz Allah yaxınlaşırsın deyə. Yəni, mən günahkaram, as insanım. O isə deyək ki, salih insan olub, onun xətrini Allah məni bağışlayacaq. Allah heç kəs aciz qoya bilməz.
Allah Azze ve Celle seninle özü arasında heç kəsin girməsini istəmir. Sənin Rəbbin olan Allah var, ona dua ilə sənə duanı qəbul edəcək. Fəzkuruni əzkurkum. Məni zikr edin, siz zikr edin. Allah xatırlar ki, Allah səni xatırlasın. Ehtiyacın var, dua et, Allah duanı icabət eləsin. Allahla özünün arasında heç kəsi sal. Bu ibadətdir, bu duadır. Səninlə Rəbbin arasında heç kəs girə bilməz. Nə qədər günahkar olsan da belə. Allah Azze ve Celle qudsi hədisdə nə deyir? Məşhur hədisdir. Deyir, ey Adəm övladı, sən deyir, gecə gündüz günah edirsən, mən də deyir, sənin günahları bağışlayıram. Deyir, məndən bağışlama, dilə ki, səni bağışlayayım. Yəni, mən əgər Allah asiyəmsə, demək Allahdan da yardım, bağışlama diləməliyim. Deyir, siz gecə gündüz deyir, mənə günah edir, xata edirsiniz. Məndən bağışlama diləyim, sizin xatalarınızı bağışlayayım. Qutardı, getdi, başqasına ehtiyac yoxdur. Vasitəçiyə, nəyəsə ehtiyac yoxdur. Burada tövbət üzə çıxır. Deməli, sənin Rəbbinə necə bağlı olduğunu üzə çıxır burada. Vallahi bu, Allaha səmişə iman gətirənlərdə belədir, sadiq olan. Allahla sadiq olanlar da belədir. Qardaş, səninlə Rəbbin arasında heç kəs gələ bilməz. Sən Rəbbinin qulusan. Sənin Rəbbin ona Allah var. Qutardı, getdi. Peyğəmbərlər iman gətirməlisən, bəli. Kitablara iman gətirirsən. Sələf-i salih, sahabələr bundan sevməlisən, içərisində sahabələrdir. Əhl-i beyti və s. hamısı sahabələrin içində gedir. Allahın sadiq mömin qullarını sevməlisən, bunun içində övliyalar da var. Lakin biz kimə itaat eləməliyik? Allah və Rəsulü. Allah və Rəsulü itaat edirik. Sələf-i salihin getdiyi yol üzərində. Necə gediblər, necə Allaha ibadət edib, o cür biz Allaha ibadət edirik. Bizdən tələb olunan da budur. Allah Azze və Celle Quran-ı Kerimdə deyir ki, bu Nisa surəsindəki ayədir, məşru ayədir. Əgədir onlar Peyğəmbərdən üz çevirib, möminlərdən başqasının yoluna uyarlarsa, yəni oradakı möminlər kimlərdir? Sahabələrdir. Onların getmədiyi yolun üzərinə gedərlərsə, biz onları getdiyi yola yönəldərik, onları cəhənnəmə salarıq, oranca da biz pisliyədir. Demək, sən ibadətlərində baxmazsan, sələf-i salih sahabələr necə ibadət ediblərsə, mən də o cür ibadət eləməliyəm. Yəni, burada artıq sünnə üzə çıxır. Yəni, mən ibadətlərimdə həm Allah üçün şərik qoşa bilmərəm, həm də ibadətlərimdə sünnə üzərində eləməliyəm. Quran və sünnə necə gəlib o cürdə. Deməli, həm tövhid lazımdır burada, həm də nə lazımdır? Sünnəyə tabiçilik. Hər ikisi mühümdür. İnsan ola bilər tövhid əhli olsun, lakin sünnəyə müvafiq olmasa ibadətində, ibadət ondan qəbul olunmaz. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Mən əmilə əmələn, leysə əleyhə əmruna, fəhvə raddun. Əgər kimsə bir iş görərsə, bizim etmədiyimiz bir iş üzərində bir iş görərsə, etmədiyimiz kimi eləyərsə bir əməli, o əməl ondan qəbul olunmaz. Mən əhdətə fi əmrinə məliysə min fəhvə raddun. Kim bir bizim bu dinimizdə bir yenilik eləyərsə, bizim dinimizə uyğun şəkildə etməzsə, o əməl ondan qəbul olunmaz. Deməli, sünnəyə tabiçilik də mühümdür. Sən ixlaslı ola bilərsən əməldə. Lakin o əməldə sünnə yoxdursa, əməl qəbuldur, yox, qəbul deyil. Misal olaraq, ən bariz nümunələrdən Bəra ibn Azibin sahabədir, əmisi və ya dayısı. Qurban kəsir, qurbanlıqdır. Qurban da nə vaxt kəsilir? Namazdan sonra. Bu deyir, qoy, mən namazdan qabaq kəsim. Hamını ibadətdə qabaqlayım, birinci mən kəsim qurbanımı. Yəni, insanları qabaqlayım bu gözdə ibadətdə. Peyğəmbər sallallahu aleyhi və səlləm sənə deyir, kəsdir, ət bir ətdir eləcə. Bu qurban eləcə bir ətdir, yəni qurbanlıq deyil. Biz heç vaxt sahabənin niyyətini şəkk edə bilməliyik. Bilirik ki, o Allah sizdir. Düzdür, lakin sünnəyə müvafiq oldu, müvafiq olmadı. Allah Rəsulü sahabə olsa da belə, ondan bu əməli qəbul elədi, eləmədi. Demək, sən mənə gəl sünnəyə müvafiq olmasan, nə qədər ixlaslı olursan ol, səndən əməl qəbul olunmayacaq. Başqa deyir ki, sahabələr, üç nəfər olur. Biri deyir ki, mən gecələri yatmayacağım, ancaq ibadət edəcəm. O birisi deyir ki, mən evlənməyəcəm. Digər deyir ki, mən ancaq oruç tutacağam. Çünki deyir, Allah Rəsulü sallallahu aleyhi ve sellem deyir, Allah onun bütün günahlarını bağışlayıb. Amma deyir ki, biz günahkar insanlarıq da. O bu qədər ibadət edirsə, deməli, biz daha çox eləməliyik ki, Allah bizi bağışlasın. Onu bağışlayıb. Amma biz həlak olmağa məhkumuq. Ona görə deyir ki, mən çoxlu ibadət edəcəm. Üçü də bunu deyir. Biri deyir, mən evlənməyəcəm, ancaq ibadət. O biri deyir, gecələr yatmayacağım, ancaq namaz qılacağım gecələri. Üçüncüsü deyir ki, mən də gündən ancaq oruç tutacağam. Allah Rəsulünə deyir, sallallahu aleyhi ve sellem.
bu əməli onlardan qəbul eləmir. İxlaslıdırlar, görürsən, niyyətləri gözəldir. Lakin əməli qəbul eləmir. Deyir ki, mən də bir bəşərəm. Mən də gecələrə yatıram, ibadət edirəm. Mən də evlənirəm, mən də oruç tuturam, tutmuram da. Və kim ki mənim sünnətimə deyir, üz çevirərsə, üz çevirər sünnəti, üz çevirərsə məndən deyil. Deməli, nə qədər ixlaslı olsan ol, sən Peyğəmbərin sünnətinə müvafiq olmasan, səndən əməl qəbul olmaz. Deməli, bu dərsin xülasəsi odur ki, bir əməlin qəbul olması üçün deməli, iki dənə şərt var. Tövhid, yəni ixlas, ixlas kəlməsi, ixlas tövhid kəlməsi, yəni la ilahe illallah ixlas kəlməsidir. Muhammedun Rasulullah nədir? Sünnədir, yəni Peyğəmbərə tabi olmaq. Bu iki şey olmasa, insandan əməl qəbul olunmaz. Nə qədər ixlaslı olsa da belə. Sünnə yoxsa qəbul olmaz və ya əksi olaraq, insan sünnə ilə ilgiləməli. Misal, yer namaz qılır gözəl şəkildə, rükunları yerində, namazın vacibatları yerində, namazın müstəhəbləri yerində amma riyakarlığına qoy desinə ki, maşrub olunur, gözəl namaz qılır. Əməl qəbuldur, qəbul deyil, həcc edir, hamısı yerindədir. Bütün əhkamları yerində, həccində, bir də xələl yoxdur, belə deyil. Və ya ümr edir. Gözəl şəkildə gəldi, təlbiyə dedi, tavaf elədi, Səfa Mərvədə səy, saçını qıxdırdı, amma deyil, niyə elədi, sinə ki, maşallah, getdi, ümr elədi, gəldi. Ay, nə gözəl ümr elədi, qıraqdan bunu tərifləsinlər, buna ləzzət edir, tərif alındı. Xoşlayır ki, insanlar bunu tərifləsin və eşitdirir də. Ay, mən ümrəm belə elədim, belə elədim, belə elədim, niyə? Qoy, biraz mədh eləsinlər. Əməl bundan qəbuldur, qəbul deyil, niyə? Nə qədər sünnəyə müvafiq eləsə də, Allah Rəsulü s.ə.v. əmr etdi ki, beləsə də qalış, amma əməl qəbul deyil, niyə? İxlas yoxdur. Deməli, hər ikisi də mütləq olmalı ibadətlərdə. Tövhid və sünnə olmasa, insanın əməllərində xəlal olsa, Allah Əzə və Cəl, o əməli qəbul eləməz. Və Allah Əzə və Cəl də ən yaxşı olanı qəbul edir. Eləyəndə də ən yaxşısını elə gedən. Necə Habillə Qabilin kisəsində bilirsiniz, hər ikisi qurban kəsir, indi orada inşallah qurban gəlir, deyəsən səhv etmirəmsə. Birindən qoçu yaxşı olur, o bilsin ki, biraz şey olur. Habil ən yaxşı olanı kəsir Allah üçün. Qabil isə xəstə edir, paxıllıq edir. Simicdi edir, belə deyir. Deyir ki, indi bu bilsin kəsin də, bu bilsin mənə lazım olar, misal üçün. Gör, Habil nə deyir ona? Deyir ki, Allah ancaq müttəqilərdən qəbul edir. Allah Əzə və Cəl ancaq təqva əhlindən qəbul edir. Nə demək, burada nə demək istəyir Habil? Deməkse ki, sən əgər əməlində təqvalı deyilsənsə, Allah tələtini o əmələ qəbul edəməyəcək. Əməldə təqvalı olmaq nə deməkdir? Quran və sünnəyə müvafiq olmasa, tövhid və sünnə üzərində olmasa, Allah sənə o əməli qəbul edəməyəcək. Habilin qurbanını qəbul edir, amma Qabilinkini qəbul edəmir. Ona görə Qabil qısqanır, paxılır, axırda nəticə nə olur? Habili öldürür və qiyamət günü, qiyamət günə qədər, bütün qətillərdə onunla payı var. Qiyamətə qədər, nə qətil baş verirsə, hadisə baş verirsə, o günahdan buna yazılacaq. Yəni, ilk dəfə yer üzərində qətl törədən budur insanlar arasında. Gördün? Həsədin aqibətini, paxıllığın aqibətini. Lakin bu birisi təqvalı idi, ixlaslı idi. Allah Əzə və Cəllə onun qurbanını qəbul edir, ibadət qəbul edir. Deməli, səndə tövhid və sünnə olmasa, qardaş, etdin əməl sənə yorğunluqdan başa iş qalmayacaq. Həc ümr edir. Axırda da niyə? Həci desinlər, nə bilim, nə desinlər, filan kəs getdi, ümr elədi, gəldi. Bunun üçün eləyibsə, qardaş, özü yormusan, vallahi əziyyətdən başqa heç nə qalmayıb sənə. Heç bir şey. Namaz qılır gözəl şəkildə ki, desin ki, qoy görsün ki, camata göstərmək üçün ki, hə, maşallah, nə gözəl namaz qılır. Gecələrə namaz qılır, eşitdirir. Mən gecə namaz qılanlardan bitir qılıram. Birinci, dördüncü günlər, 13, 14, 15 oruç tutanlardan danışır, qoy eşitsinlər. Eşitsinlər və bunu tərifləsinlər ki, maşallah, nafilə oruc tutan tanlardandır. Vallahi xeyri yoxdur, qardaş. Allah qəbul eləməyəcək. Çünki ixlas yoxdur. Deməli, tövhidində xələl var. İxlaslı olsaydı, heç vaxt eşitdirməzdi, gizli saxlayardı. Sələflər hər bir şeyi gizli saxlayardılar. Hətta Allah qorxusunu belə. Onlardan birindən gəlir ki, deyir, gecə yoldaşınla başına yastıq qoyanda ağlayardı, yoldaş amma onu heç sevə bilməzdi. Bir yastığa baş qoyurlar, gecələrə Allah qorxusuna ağlayır, lakin böyründə yatan zövcəsinin bunun ağlamağından xəbəri yoxdur. Baş-başa bir yastığa baş qoyurlar, qardaş. Eşitmir zövcəsi bunu ağlamağını. Çünki ixlaslı, istəyir ki, bu Allah qorxusunu heç kəs bilməz, hətta zövcəsi belə bilməz. Eləsi var idi, gündüzləri evdən çıxırdı,
yeməyini götür, gedərdi işi axşamla qayıdıb gələrdi. Amma orucda olardı. Heç kəs bilməz ki, bu orucdur. Özünə aparardı ki, bu yeyəcək yeməyi. İşə gedirəm, gün orta yeyəcəm. Aparır, verir, başqası yeyir. Və ya özü sonra iftar edib qayıdıb gəlir. Ailəsi elə bir ki, kişi getdi, gidi, gəldi. Bilmirlər ki, bu orucdur. Evində arvadı, zövcəsi bilmir, uşaqlar bilmir ki, bu nafilə oruc tutanlardandır. O qədər ixlaslı olurlar. Hə, bizlər amma, arvad nə oldu, sahurun vaxtı misalsın, indi iftarın vaxtı nə oldu, indi əl-həl deyib, demirəm bu riyakarlıq deyil, əslə. Lakin bizim ondan çatmamıza görə hələ nə qədər var, qardaş? Həqiqətən, ona görə onlar bax, xeyir tapanlar oldu, necə tapanlar oldu. Ona görə Allah Əzəvə Cəllə sahabələri və onlardan sonra onlara gözəl şəkildə tabi onları tərifləyir. Nə qədər belə ayələr var. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm o üç əsri, o dövr, sələflərin dövrünü tərifləyir. Deyir ki, ən xeyirli əsr mənim əsrimdir. Sonra məndən sonra gələnlərin əsri, sonra onlardan sonra gələnlərin əsri. Başqa bir ayət üç dəfə deyir. Sonra onlardan sonra gələnlərin əsri. Yəni sələf-i salihin əsri. Sahabələrin, tabinlərin, ətba-i tabinlərin əsri. Ən xeyirli əsr onların əsridir. Səadət dövrüdür. Çünki onların zamanı, o zamanda budur insanlar olur. Budur salih insanlar, ixlaslı insanlar olurlardır. Və biz də əgər özümüzü onlara nisbət ediriksə, deməli onlar kim olmalıdır? Əgər biz özümüzü Peyğəmbər sallallahu əleyhi və səlləm nisbət ediriksə, sahabələrə nisbət ediriksə, o sələf-i salihə, tabinlərə nisbət ediriksə, qardaş, deməli biz də quruca sələfi deməklə iş düzəlmir. Əxlaqda da, ibadətlərimizdə də, insanlarla davranışımızda da onlar kim olmalıyıq ki, 100% sələf olasan. Yoxsa insan ibadətində sələfidir, lakin insanlarla pis müamilə edir. Deyirsən, qardaş, sən sələfi deyirsən özümə, sahabələrin həyatına bax. Tabinlərin həyatına bax, ondan sonra gələn həyatına bax, onu da belə eləmirdilər. İbadətlərdə zəifik. Özümüzə sələfi deyirik, əhl-i sünnət deyirik, misal üçün. Lakin ibadətdə zəif olanlar var. Hələ mən o bilir tayfalardan danışmıram. Nə qədər haramları halallaşdırıb özləri üçün yaşayırlar. Bax ki, onlar necə ibadət edirlər, gecə gündüz. Mən demirəm, indi biz səhərə kimi ibadət edirik, biz o zaman bacarmırıq. Və eləsi olur ki, səhərə kimi göz yaş axdı. Kimisə Allah qorxusundan üzr istəyirəm, qan bövül eləyib. Biz onu da deyirəm, onu bacarmırıq biz, biz o şeydən çox uzaq. Lakin ən azı onlara oxşamaq lazımdır. Müəyyən nafilə ibadətlər var, onları yerinə yetirməlisən. Hələ bu nafilə ibadətlərdən danışam. Hələ görürüm, hələ nə qədər haramlar var, onun içində batıb gedirik. Haramlardan çəkinmək lazımdır, günahlardan çəkinmək lazımdır. Onlar niyə görə nizad tapıblar, niyə xeyrə nail olurlar, qardaşlar? Qəlblərinin təmiz olmağına görə. Allahla səmimi olduqlarına görə. Biz deyir, Allah iman gətirdik və bunu sadiq oldular. Ona görə sahabələrdən biri gəlib deyir ki, ey Allahın Rəsulu, mənə elə şey öyrət ki, səndən sonra heç kimdən soruşmayım bunu, yəni mənə üçün faydalı olsun, xeyirli bir şey mənə öyrət. Allah Rəsulu deyir ki, qul əməntu billəh, thumma istəqim. Deyir ki, Allaha iman gətirdim, sonra bu dediğin sözdə doğru ol. Yəni kişi ol. Demirsən, Allaha iman gətirdim. Necə olur iman gətirmək? Günahlarla, asiliklərlə, Allah şərik qoşmaqla, bidətlərlə. İman gətirdiyinsə, demək sadiq ol. Allah nəyə əmr edirsə, onu yerinə yetir. Nədən çəkindirirsə, ondan çəkin. Ona görə nə qədər ailədə var, Allah da Allah o kişiləri mədh eləyir və onları kişi adlandırır. Deyir, möminlər arasında elə kişilər var ki, Allahla olan vədlərinə, əhdlərinə sadiq olarlar. Sənin Allahla olan əhdin nədir? Ya Rabbim, sənə iman gətirdim. Budur sənin əhdin Allahla. Deməli, iman gətirdimsə, deməli, sadiq olacağım imanımda. Asiliklərdən uzaq olacağım, sənə ibadət eləyəcəm. Heç kəs sənə şərif qoşmaram, Peyğəmbərimin sünnətinə heç nə müxalif olmaram. Bax, budur sadiq olmaq. Allah da belə insanları kişi adlandırır Quran-Kərim. Biz özümüz, birbirimizə nəyəsə söz verəndə deyir, yox, mən onu gərək eləyəm, niyə? Mən kişiyəm axı, birdən deyə zamana var, söz verdi, eləmədi. Mən nəsə bir şey olan deyəsən, yox, mən kişiyəm də, gözümə xələf çıxmaram. Dedimsə, eləməliyəm. Yaxşı, məsələn, kişi oldu, Allah Əzəvə Cəllə deyir ki, Allahla olan əhdi və sadiq ol. İman gətirmişsən, deyirsən ki, mən iman gətirmişəm. Kimlə daha yaxşı sadiq olmaq yaraşar sənə? Allahla yoxsa insanlarla? İnsanlara verdiyi sözü yerinə yetirirsən, sözündə xələ yox, dedinsə eləyirsən, ya mən dedimsə eləyəcəm. Mən kişiyəm axı. Kişinin ağzından söz çıxar. Mən deyir, sənin ağzından söz çıxır. Deyirsən ki, mən Rəbbimə iman gətirmişəm. Rəbbinlə sadiq olmalısın. Halbuki hamımıza aiddir vallahi. Mənə və sən hamımıza. Yəni mən danışanda deyim, mən birinci növbədə mənim özümə aiddir. Bu zalim nəfsimə aiddir, bu asil nəfsimə aiddir. Sonra sizlərə nəfsim, tövsiyəm sizə aiddir. İnsan Allah iman gətirsə, deməli sözündə sadiq olmalı. Və Allah Əzəvə Cəllə sadiq olanlar kitabında kişi alındı. Allahdan istəyirəm ki, Allah Subhanətə bizə o da kişilərdən eləsin. Allah Əzəvə Cəllə bizim ibadətlərimizi qəbul etsin. Bizə yenə bu gözəl məclislərdə və bu gözəl torpaqlar yenə bizi cəm eləsin, yenə bir yerdə gələk.
bu tür ibadəti yerinə yetirəyək. Həqiqətən vallahi çox əzəmətli bir ibadətdir. Və necə biz həccdə gəlir, ümrənlə ümrə arasında günahlara kəffarədir. Elədin ümrəni, elhamdülillah. Bundan qabaqçılara kəffarədir. Yenə ümrə ilə yenə arada olanlara kəffarədir. Həmçinin həccdə gəlir ki, həcc ümrə odun yəni dəmirdən olan pası təmizlədiyi kimi həcc ümrə də insanın deyir, günahlarını təmizləyir. Həmçinin mala bərəkət gələr. Fikirləşmə, mən öz malımdan, mülkümdən 500 min manat xərcləsəm, mülküm azalmaz. Əksinə, sənin malına bərəkət gələcək, təmizlənəcək. İnsan malı belə təmizlənir. Necə təmizlənir? İbadətlərlə, həcc ümrə, sədaqə verməklə, zəkat verməklə. Sən zəkat verməklə sənin malın azalan deyil, vallahi. Əgər bunu etiqad edirsənsə, batdın. Əslində, sən sədaqə zəkat verməklə sənin malına bərəkət gələcək. Və nə qədər çox sədaqə verəcəksən, qiyamət günü sədaqəvin kölgəsində kölgələnəcəksən. Hansı ki, o gün elə bir gündür ki, heç bir kölgə yoxdur. Və günəş bir mil və yarım mil həccə yaxınlıq olacaq yer üzərində. İnsanlar tər içində olacaq. İnsanlar olacaq ki, topuğuna kimi, dizinə kimi, göbəyinə kimi, ağzı isə kimi tər qan içində olacaq. O öz tərində boğulacaq. Niyə görə? Günahlara, azliklərə görə. O gün sədaqənin kölgəsində kölgələnmək istəyirsə, qardaşım, heç bir kölgənin olmadığı bir gündə sədaqələri artır. İbadətləri artır. Allah Azəbə Cəllə bizi qiyamət günü o 7 sinif insanla eləsin məşhur həccə bilirsiniz. Amin. Hansı ki, o gün elə bir gün olacaq ki, o gün heç bir kölgənin olmadığı bir gündə 7 sinif insan olacaq ki, Allahın kölgəsindən kölgələnəcək, yəni Allahın ərşinin kölgəsindən kölgələnəcəklər. Onlar kimlərdir? Kim sayar? Sağ əli verdiyin, sol əli bilməyən. İnsanın arxaya getdiyini, biz getdiyiniz. Birinci adil. Mövzu ilə bağlı. Tərtibat olmasın. Yaxşı. Yəni sağ əlin verdiyin, sol əli xəbər yoxdur. Birinci səmimidir, ixlaslıdır sədaqəsində. Sağ əli verir, sol əli xəbər yoxdur. Bu nədir? Mən heç kim bilmir. Bizə biri pul verəndə deyən gözlər, nə lazımdır? Hamı eşidir ki, bu sədaqə verdi. Amma bu elə verir ki, heç kəs bilmədi ki, bu sədaqə verir. Heç kəs bilmir. Gizlində verir. Soram kimdir, dedim. Allah üçün bir-birini sevən. Allah üçün bir-birini qovuşub ayrılanlar. Allah üçün qovuşur, görüşür, salamlaşır. Allah üçün gözyaşı axıdan. Bəli, ayrılanı da Allah üçün ayrılır. Yəni iki qardaş bir-birini Allah üçün sevirlər, müsəlman qardaşlar. Gözəl bir qadın tərəfindən cinayət sarıldıqda mən Allahdan qorxuram deyən gənc. Bəli. Gəncliyini Allah ibadətlə keçirən bir kimsə. Qəlbi məscidlərə bağlı olan. Qəlbləri məscidlərə bağlı olanlar. Adil hakim. Bəli. Bir də kim qaldı? Gecə Allahı zikr edib gözyaşı axıdan. Kim Allah üçün gecə göz yaşı axıdarsa, onun gözü cəhənnəm odunu görməz. Necə hədislərin birində gəlir. İki göz var ki, qiyamət günü cəhənnəm odunu toxunmaz. Allah üçün göz yaşı axıdan, bir də keşik çəkən göz. Müsəlmanlar qoruyur, sərhəddədir, keşik çəkir. Çünki müsəlmanlar qorunmaq üçün, müsəlmanlar izini qorunmaq üçün, müsəlmanlar torpağını qorunmaq üçün. Bu iki göz heç vaxt cəhənnəm odunu görməz inşallah. Allah əzizəcə bizə bunlar diləsin. Amin. Subhanakallahumma bihamdik. Əşhədu an la ilahə illə ənt.